Yalnız deyirsiniz, Xətai rayonunda yerləşən fərdi evdə yanğın hadisəsi baş verib və Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə yanğın nəticəsində bir nəfər yataq xəstəsi olan qadın vəfat edib və elə hazırda da yanımda Fövqəladə Hallar Nazirliyinin əməkdaşı Xudat müəllim var. Xudat müəllimdən də yanğınla bağlı ən son məlumatları alacaq. Xudat müəllim, buyurun, ümumiyyətlə yanğın hansı səbəbdən olub və hazırda işlər hansı yerdədir? Deməli, təxminən 15-17 dəqiqədə Dövlət Yanğın Mühafizə Xidmətinin 101 xidmətinə yanğın haqqında məlumat daxil olmuşdur. Dərhal ərazi üzrə Xətai rayon Dövlət Yanğın Mühafizəsi, eləcə də digər yaxınlıqda yerləşən yanğın mühafizə bölmələr cəlb olunmuşdur. Əhmətli qəsəbəsinin evlərin belə sıx olmasını nəzərə alaraq operativ döyüş şərtində yerinə yetirilmişdir və ümumi sahəsi təxminən 70 kvadrat olan mənzildə İki otaqdan bir otaq yanmışdır. Təxminən 25 kvadrat metr sahəni əhatə edir yanğın sahəsi. Yanğın zamanı, yanğının kəşfiyyatı zamanı bir nəfər yataq xəstəsi deyilən, təxmin olunan deyilənə görə yataq xəstəsini kəşfiyyatı zamanı aşkar olunmuşdur. Heç kim olmayıb ölmüşdür. Mənzildə heç kəs olmamışdır. Bir nəfər yataq xəstəsi olmuşdur. Yanğın hal-hazırda tam söndürülmüşdür. Digər evlərə keçirilməsinin qarşı alınmışdır. Çox düzgün qeyd elədiniz, Əhmədli də arzıda görürsünüz, burada evlər çox yaxındır bir-birinə. Hətta yanğının söndürülməsinin qarşısı alınmasaydı, digər evlərə də keçə bilərdi yanğın. Fövqəladə Hallar Nazirliyi tərəfindən bir daha qeyd edək ki, verilən məlumata görə Xətai rayonunda fərdi yaşayış evində baş verən yanğın nəticəsində bir nəfərin meydi aşkarlanıb və Fövqəladə Hallar Nazirliyi əməkdaşları tərəfindən hazırda yanğın söndürülüb və soyutma işləri aparılır. Siz də real izləyin və bu və ya digər xəbərlərdən xəbərdar olmaq üçün biz sizə ən son məlumatları çatdıracağıq.